danışanım seansda belə bir ifadə işlətdi. Mən atama nifrət edirəm. Və bunu deyən danışanım yeniyetmə idi. Mən ondan soruşdum ki, niyə? O isə qarşılığında belə bir cavablar gətirdi ki, çünki atam anamın fikirlərinə hörmət etmir, qazandığı bütün pulları nənəmə verir və hər şey nənəmlə məsləhət edir. Mən atamı sevmirəm. Mən ona yenidən bir sual verdim ki, bəs atanın səninlə münasibəti necədir? Ata obrazı kimi. Birinci gülümsədi, sonra qayıtdı, belə bir cavab verdi ki, hər şeyimlə maraqlanır, maddi və mənəvi olaraq yanımda olduğunu hiss edirəm, günümün necə keçdiyini soruşur, dərslərimlə maraqlanır. Ata kimi sevirəm. İndi bu situasiyada nə baş verir? Sizində o ata obrazını nifrət etmirdi. Atanı evdə bir valideyn olaraq deyil də, ananın yoldaşı olaraq dəyərləndirirdi zihni və belə kodluyurdu. Bu isə ailədə rolların qarışmasıdır. Rollar qarışanda duyğular da qarışır. Bu yetəri qədər ağrılı prosesdir. Valideynlərin bir-birlərinə olan davranış tərzləri uşaqların psixikasını formalaşdırır. Bəzən uşağın atasına olan nifrəti anasını qoruma instinktindən yaranır. Amma bu qoruma instinkti zaman sonra uşağın duyğularını zəhərləyir. Bu qarışıqlığın içindən çıxmaq üçünsə özünə vermən gərəkən birinci sual, mən bu duyğuları öz atamla aramda yaşadıqlarımdan dolayı mı hiss edirəm, yoxsa bu anamın içimə hopmuş qorxusu və incikliyinin təsiridirmi?